Qəlbəbad rayonunun Göytəpə şəhərinin meşələrindən nadir ağac cinslərindən olan ağaclar qırılıb. Sosial şəbəkələrdə Ekonezarət TV adlanan kanal vasitəsilə yayılan görüntülərdə Göytəpə meşəbəliyinin 9 saylı meşə dolayında onlarla dəmirağacının, azad və nil ağaclarının kəsiltdiyi yer alıb. Məlumata görə nadir ağac cinslərinin kəsilməsində yerli ekoloji idarəsinin əməkdaşları günahlandırılır. Qeyd edək ki, Cənub bölgəsində meşələrdə ağacların kəsilməsi faktları çoxalıb. Lakin ekologiya və təbii sərvətlər nazirliyi faktlarla bağlı hələ ki suskunluğunu qorumaqdadır. Səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.